11-ci sual. ABCD paralelogramın daxilində ixtiyar M nöqtəsi götürülüb. AMD, SMD üçbucaqlarının sahələri cəminin BMC və AMD üçbucağının sahələri cəminə bərabər olduğunu isbat edin. Əvvəlcə paralelogramın tərəflərinin uzunluqlarını A və B kimi işarə edək. Onda ümumi paralelogramın sahəsi bərabər olacaq A vurulsun FY-yə. Yəni yaza bilərik S, A, B, C, D bərabərdir. A vurulsun F, Y-nin uzunluğuna. Digər tərəfdən M nöqtəsindən ABM və MCD üçbucaqlarının hündürlüklərini çəksək, bu hündürlüklərin cəmi də bərabər olmalıdır ümumi paralelogramın böyük hündürlüyünə. Yəni verilmiş paralelogramın böyük hündürlüyünə. Bu parçanın uzunluğu 1 KL desək, onda digər tərəfdən yaza bilərik ki, S, A, B, C, D bərabərdir. B vurulsun K elə. B vurulsun K elə. Onda BMC-nin sahəsi və AMD-nin sahəsini toplasaq, S üçbucaq BMC üstünə gəl S üçbucaq AMD bərabər olacaq. FY vurulsun A böl 2-yə. Nəyə görə? Çünki BMC-nin sahəsi olar MY vur A böl 2. AMD-nin sahəsi olacaq MF vurulsun A böl 2. MF vurulsun A bölünsün 2. Toplasaq bunları eləyəcək MY üstünə gəlinsin MF böl 2 vurulsun A-ya. Bu da paralelogramın sahəsinin yarısı deməkdir. Çünki MY ilə MF-in cəmi FY deməkdir. FY vur A bölünsün 2. Bu da bərabərdir S, A, B, C, D böl 2. Digər tərəfdən S, ABM, S üçbucaq ABM üstünə gəl S üçbucaq DMC bərabərdir. AMB-nin sahəsi bərabərdir. B vurulsun MK böl 2. B vur MK böl 2. Digərinin sahəsi isə B vur ML böl 2. ML böl 2. Bunları da toplasaq eləyəcək MK üstünə gəlinsin ML bölünsün 2 vurulsun B yaza bilərik. MK üstünə gəlinsin ML bərabərdir K ilə. KL vur B böl 2-yə. Bu da o deməkdir ki, bayaq göstərdik ki, ABCD-nin sahəsidir. Yəni ABCD-nin sahəsi B vur KL-dir. Onda bunun əvəzinə S ABCD yaza bilərik. S ABCD bölünsün 2. Beləliklə həm bu cəm, həm də bu cəm bərabər olduğuna görə ABCD-nin sahəsinin yarısına, onda deyə bilərik ki, S AMB üstünə gəlinsin S CMD bərabərdir. S BMC üstünə gəl S AMD. Da hər ikisi bərabər olur. Ümumi sahənin hər iki cəm bərabər olur ümumi sahənin yarısına. 12-ci sual. Səadi bucağının AC tərəfi üzərində B, AD tərəfi üzərində Y nöqtəsi ilə qeyd edilmişdir ki, AC AD-yə konqurentdir, AB AE-yə konqurentdir. Onda CBD-nin DYS-yə konqurent olduğunu isbat edin. Deməli, AC qeyd eləyək. AC konqurentdir AD-yə. Daha sonra AB
kongruentdir AY'yə. AB AY'yə kongruentdir. Və bir də CAY bucağı kongruentdir DAB bucağına. DAB bucağına. Onda üç bucaqların kongruentliyini tərəf bucaq tərəf əlamətinə görə, yəni bu iki üç bucağın iki tərəfi və onların arasında qalan bucaqları kongruent olduğuna görə üç bucaq ASY kongruentdir üç bucaq ADB-yə. Onda deyə bilərik ki, bucaq BAD kongruentdir bucaq YAS-yə. Onda ABD-yə qonşu olan CBD bucağı kongruent olacaq AYS-yə qonşu olan deməli DYS bucağına. Bucaq DYS-yə. 13-cü suala baxaq. AB AS-yə, AY AD-yə kongruent olarsa, BD-nin SY-yə kongruent olduğunu isbat edin. AB AS-yə şəkildə göstərək. AB AS-yə, AY AD-yə kongruentdir. Yenə bayaqki qayda ilə isbat olunur bu da. AB və AS kongruentdir. Onda üçbucaqların kongruentliyinin tərəf bucaq tərəf əlamətinə görə AB kongruentdir AS, AY kongruentdir AD olduğuna görə və BAD bucaq BAD kongruentdir bucaq BAD kongruent bucaq CAY-yə. Bucaq CAY-yə olduğuna görə üçbucaqların kongruentliyinin tərəf bucaq tərəf əlamətinə görə deyə bilərik ki, üçbucaq BAD kongruentdir üçbucaq CAY-yə. Üçbucaq BAD üçbucaq CAY-yə kongruentdir. Onda kongruent üçbucaqlarda kongruent bucaq qarşısında kongruent tərəflər durduğuna görə BD-nin uzunluğu CY-nin uzunluğuna bərabər olur. BD-nin uzunluğu bərabərdir CY-nin uzunluğuna. Bir də ki, bu adlandırmanı düzgün eləmək lazımdır. Yəni, uyğun təpə nöqtələrin ardıcıllığını düzgün yazmaq lazımdır. Məsələn, bu iki üçbucaq kongruentdir və burada B təpəsi, birinci üçbucağın B təpəsi, digərinin C təpəsinə A-ya, D isə Y-yə uyğundur. Yəni, adlandıranda da bucağı, məsələn, iki cür adlandırmaq olur deyə, məsələn, BAD bucağını DAB də yaza bilərik, amma DAB bərabərdir CAY yazmaq düzgün deyil, kongruentliyi ifadə etmək üçün. Hərflərin ardıcıllığına mütləq şəkildə diqqət yetirmək lazımdır. 14-cü sual. Yenə kongruentlik əlamətləri ilə isbat olunacaq. DAC bucağı DBC bucağına bərabərdir. Baxaq, deməli DAC bucağı DBC bucağına bərabərdir. Bunlara alfa deyək. AO BO-ya kongruentdir. AO BO-ya kongruentdir. Və C bucağının D bucağına bərabər olduğunu isbat etməliyik. C bucağının D bucağına kongruent olduğunu isbat etməliyik. Yenə də burada C
COA bucağı ilə DOB bucağı qarşılıqlı bucaq olduğuna görə bərabərdir. Beta, beta. Onda üç bucaqların kongruentliyinin tərəf bucaq əlamətinə görə 14-cü sualdır. Bucaq tərəf bucaq əlamətinə görə ACO üç bucağı ACO kongruentdir. Baxın, ikincidə də yazanda hərflərin ardıcıllığını gözləməklə yazırıq. ACO, ikincidə yazmalıyıq BDO-ya. Üçbucaq BDO. Yəni ikinci üçbucağı daha DOB kimi adlandırmaq düzgün deyil kongruentliyi yazanda. Belə. ACO BDO-ya kongruentdir. Kongruent olduğuna görə biz C-nin D-yə kongruent olduğunu isbat etməliyik. Onda kongruent üçbucaqlarda uyğun bucaqlar bir-birinə bərabərdir. ACO bucağı, onda ACO bucaq ACO kongruentdir. Bucaq BDO-ya isbat olundu. Və 15-ci sual. AD və BC şüaları O nöqtəsində kəsişir. A bucağı B bucağına kongruentdir. OC də OD-yə kongruentdir. Göstərin ki, OA OB-yə kongruentdir. Yəni bunu isbat edin. Şəklin üstündə yenə qeyd edək. A B-yə kongruentdir. Bu iki bucaq bir-biri ilə kongruentdir. Bir hərflə işarə edək. OC OD-yə. OC-nin uzunluğu OD-nin uzunluğuna kongruentdir. Daha sonra OA da OB-yə. OA OB-yə kongruentdir. Yox, bunu isbat etməliyik daha doğrusu. Bircə dəqiqə bunu silək. İsbat etməliyik ki, OA OB-yə kongruentdir. COA üçbucağının bir bucağı bərabərdir digər üçbucağın bir bucağına. Bir bucaq və bir tərəfə görə üçbucaqların kongruent olduğunu hökm etmək olmaz. Ancaq burada COA bucağı, bucaq COA bərabərdir. Bucaq BOD, bucaq DOB. Burada ardıcıllığı gözləyir. Deməli, COA dedimsə, deməli DOB deməliyəm burada. DOB bucağına kongruentdir. Və digər tərəfdən şərtə görə A bucağı da B-yə kongruentdir. Bucaq CAO kongruentdir. Bucaq deməli DBO-ya, bucaq DBO. Onda buradan alırıq ki, OCA bucağı, bucaq OCA bucağı kongruentdir. Bucaq OCA dedimsə, deməli ODB-yə, bucaq ODB-yə və bir də ki, şərtdə verilib ki, CODO-ya kongruentdir. CO kongruentdir. Aşağıdan yazaq. CO kongruentdir DO-ya. CODO-ya kongruentdir. Onda üç bucaqların bucaq tərəf bucaq əlamətinə görə üç bucaq CAO kongruentdir. Üç bucaq DBO-ya. Ona görə də kongruent üçbucaqların kongruent bucaqları qarşısındakı tərəflər kongruentdir. Ona görə də OA OB-yə bərabər olacaq. Onda buradan çıxır ki, OA bərabərdir OB. OA-nın uzunluğu OB-yə bərabər. Yəni bunu belə də yazılır. OA OB-yə kongruentdir. Buradan alınır. Onda OA-nın uzunluğu OB-nin uzunluğuna kongruent olacaq.